Hello əzizlərim, necəsiz mənim canlarım? Kiçik bir alış-veriş elədim, amma bu dəfə ev üçün alış-veriş elədim demək olar ki, ev üçün, Səlim üçün də özüm üçün də nəsə aldım, amma əsas ev üçün getmişdim. Aşağıda bizdə Yeni Yasamalda Bravo ilə üzbəüz Bazar Store-un pulsuz reklamına getdi. Bazar Store-un qapısından yəni girişində Türkmen tekstili var. Tam olaraq bu çatmayacaq. Belə bir magnetli divan üstü aldım. Qiymətlər yadımda qalıbsa deyəcəm. Arxa üzü belədir, üst üstü belə. Özüm göyə aldım ki, Səlim çirkələməsəm də divanımız da YouTube-dan xatırlayanlar var ki, kreditə götürdüm. Borcum az idi, gərək biraz da borca girim. Deyir, bizim kənddə deyir, ilin o başı bu başı doğmayana pis baxılar söylə demişkən, bizim kənddə də borc içində olmayana pis baxılar. Baxın belə 2.70-in deyəsən ya 2.20-nin 160-a idi. Kresloya gərək yarı böləsiz. Mən divan üçün aldım. Əgər uqlavoy isə künc divanıdırsa gərək 2 dənə alasız. Daha sonra amma deyir elə bunu da divana örtmək olar. Belə ya belə baxın yay adyalasıydı. Tək adamlığı 13 manat idi. Cüt adamlığı bilmirəm 18 idi. 15 mən tək adamlıq aldım. Belə. Sonra Səlim üçün 3 cüt Öztürk eksklüziv 40-45 razmə. Səlim maşallahlar olsun, doğuluşdan ayaqları böyükdür, 43 giyinir. Və dedilər ki, ortopedikdir. Bunun hərəsi 2 manatdan elədi 6 manat. 44 manat verdim də axı. Sonra belə ortopedikliydi. Bunlar 15 manatdır. Qara yazıqlar da qara deyil, qaranın qutusuna qoydular. Qara 41 idi, amma yaydı. Dedilər ortopedikdə burası. Qız mən bu ayağım belə oturmalıdır. Bilirsiniz ki, mahmız var. Sarısını aldım. Həyat bacaya giymək. Elə harası da belə Səlimlə də bulvara falan gedəndə də giymək olar. Belə. Yəni ki, mənim xırda alış-verişim bu qədər. Və bunlar hamısı bir yerdə toplam. Qiymət soruşmağı sevənlər 44 manat təşkil edir. Saçlarımı da uclarımı biraz kəsmişəm. Buradan da kəsmişəm. Hərdən özümün bərbərim oluram, kuaförüm oluram. Mən də türklər kimi özümə. Düzdür deyirlər, insan özünün bəxtini bağlayır, yolunu bağlayır, boş söhbətdir. Valla türk qızlarına baxıram, cavan qızlarda buradan özləri saçlarını kəsdilər, oradan da getdilər. Mən bir izləyicim demiş ki, bundan sonra cadı videom var, deyir, bundan sonra ərə gedən deyilsiniz ki, bu yaşınızda nə bilirsən, ərə gedib, bir zəbayət bir şey şəkli qoyan Layla. Hansı ki, Azərbaycanca sözləri düz yazan birdir. Bilader. Proqram. Mən burada proqram deyəndə ki, effekti burada qoyuram. YouTube-da bəddə effekt olmur. Yalnız TikTok-dan yükləyirəm, amma YouTube videolarımın özündə proqram. Deyir, xolesterol. Xolesterol yox, xolesterol. Niyə deyirəm? Amma biləm ki, bunu mən YouTube-a yükləyəcəm və sinsi haterlar. Özü mənim daimi izləyicim deyil, mənim daimi izləyicilərim gözəl insanlardır. O qıraqdan sinsi-sinsi baxanlardır. Qəşəng onun dilində başa saldım. Başa saldım. Cahil olduğunu, düşük olduğunu, üstəlik savadsız olduğunu başa saldım. Başa saldım. Sonra da bir dənə düt yazdım. Çünki evdə o dili başa düşür də. Xolesterol. Heç olmasa xolesterol. Bu arada diabet və xolesterol cavanlara da aiddir, uşaqlara da aiddir. O... Heç bilmirik, deyər, uslu-şılzı, on yiznayət Neyse ya. Özünə də yazdım ki, sağ olsun, çox sağ olsun, çox sağ olsun, çox sağ olsun ki, belə bədbəxtdir və belə bədbəxt nifrət kusan savadsız dişi cahilləri görəndə Allahıma bir daha şükür edirəm. Elhamdülillah, mən elələrindən deyiləm. Düzdür, bir çox səhifə sahibləri kimlər ki, sosial media işlədir, deyir ki, heyterları xoşbəxt olun, nifrət kusmayın. Mən sizə deyirəm, bədbəxtsiz biraz da bədbəxt olun. Bədbəxt olun. Ki, nifrətinizi qusanda o savadsızlığınız, cahilliyiniz, düşüklüyünüz, ortaya çıxsın, mən bir daha mən şükürlü insanam, Allahıma bir daha elələrini görüb şükür eləyim, ona görə elə bədbəxt olun, tam aid deyil, o haterlara aiddir, kisi şəkli, pişik şəkli qoyan leyli, ala ruski zişnidir. Xolesterol da elə valla, milyoner də milyoner yazılır Uruşçada, biləsiz. Çiyə bu karavamı çalı, yiyə bu pomalı çalı. Bilirəm, bilirəm, mən bunu yükləyəcəm ora, bilirəm sinsi sinsi, bloklamışam axı, bir 5 dəqiqədən sonra oxusun, ona çatsın, sinsi sinsi başqa açıca görəcək. Hə, mən elə onun kimi dırnaq arası cavanları taş kesərim.
Bu bir, Qurani-Kərimdə də var ki, qadın belə istədiyi yaşda evlənə bilər, kişi də. Yəqin ya evdə qalıb, ya da hansısa bədbəxtə sırayıb, o da ding, ding, malçı jenşi də. Bak, tvayo besta da kuhni. Bak, elə deyən bir kişiyə qismət olub, elə bilir ki, mutludur. Hə, ya da ki, adası qalıb, ərə gedə bilmir, qalıbdır, valla. Adası atasını özü sırayıb, belə cahil doğub, budur, bil, Allah bir kimə sırayıb, bədbəxt olubdur, valla. Neyse, yarı zarafat yarı geçe. Və haterlara öləm də cırnatmaq üçün onları. Əvvəl incirdim haterlardan da. Amma indi incimirəm, valla incimirəm. Davarot hoşum gəlir onlardır. Onlar çox olanda keyfi kökəldir. Çünki Allahımə əlhəmdülillah deyirəm bir daha. Ki mən belə cahil deyiləm, belə bədbəxt deyiləm. Cahil yəni ki, savadsız. Ola bilsin, ali savadım var. Amma sözləri yaza bilmir də, valla kilo təhsil verən müəllimin başında da. Valla. Bəzən müəllim də neynəsin ki, insan savadsızdır. Hələ elə də Leyla kimi haterlar, Lenin adı Leyla idi, yalan doğru bilmirəm nə idi adı, nə mənə idi adı. Leyla qəşəngahda heç elə hatera yaraşmır, qara gecə deməkdir. Bilinir nə qədər xoşbəxt olduğu, xoşbəxt olsaydı adı, familiyasız adı olardı, şəkli olardı, elə gözəldi, elə gözəldi, elə gözəldi. Valla elələrdə cadu lazım deyil, ha. Hələ özlərdə bəxtləri elə cadudur da, özləri bəxtləri bağlayırlar, valla elə qapazaltı olsalar yaxşıdır. Elələri adətən evdə qapazaltı olurlar, ərdədlər səhərlərinin, evdə çatalarının, analarının, qardaş bacılarının monitor arxasından şirpələngi dönürlər, belə də fare edirlər, siçandılar, siçan ruhludurlar. Bir şey şəkli qoysa da. Nəysə sizlərim, mənim alışverişim bu qədər, ölürəm bu, xoşlayıram, bayılıram bu haterları cırdatmağa. Partlasınlar, çırtlasınlar. Sizləri də sevirəm. Hoşça kalın əzizlərim.